Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi Azərbaycan Dövlət Sərhəd Xidməti Qondarma Dağlıq Qarabağ Respublikasının Dövlət Naziri Ruben Vardanyanı həbs edib. Oxu24.com bildirir ki, Kreml sözcüsü Dmitri Peskov isə Vardanyanı Rusiya vətəndaşlığı olacağı halda müdafiə edəcəklərini bildirib. Ötən ilin dekabrın 22-sində Rusiya Prezidenti Vladimir Putin fərman imzalayaraq Ruben Vardanyanı Rusiya vətəndaşlığından çıxarmışdı. Bir sözlə, Ruben Vardanyan Rusiya vətəndaşı olmadığı üçün Kremlin onu müdafiə etmək hüququ yoxdur.